ABŞ-da yeni Ford Mustang Shelby GT500 KDV təqdim olunub. Land Azın xarici media istinadla xəbərinə görə avtomobilin qiyməti 209.995 dollardan başlayır. Ford Mustang Shelby GT500 KDV standart 5.4 litrlik və 8-ə malikdir və mexaniki kompressor əvəzinə 2 kano turbini var. Mühərriki 760 at gücündədir. 100 km/saat sürət götürməsi təxminən 3 saniyə çəkir. Maksimal sürət 300 km/saatdan çoxdur. Avtomobil 7 pilləli robot sürət qutusuna malikdir. İstehsalçı onu təkmilləşdirib. Həmçinin avtomobildə ən son oxvalları, tənzimlənən asma yayları və amortizatorlar var.